Kimi valideyninin, kimi övladının, kimi də qohum əqrabasının axtarışındadır. Bu şəxslər 1-ci Qarabağ müharibəsində itkin düşənlərin ailələridir. 30 ildən çoxdur gözü yollarda qalan ailələr əllərində şəkil, ümidlə yaxınlarından xəbər gözləyir. Qarabağ İtkin Ailələri İctimai Birliyinin təşkilatçılığı ilə itkin düşən şəxslərin 40 nəfərdən ibarət ailələri ilk dəfə bu əraziləri ziyarət edirdilər. Səfər çərçivəsində öncə Ağdam və Xocalıda şəhidlərin məzarı ziyarət edildi. Burada uyuyan şəhidlərimizin ruhu ehtiramla anıldı. İtkin şəhidin anasıyım, qəbirsiz, məzarsız şəhidin. 1992-ci ildə əskər gedib, 1993-cü ilin fevralın 5-i mühasirəyə düşürlər. Biz nə qədər axtardıq, 3 il axtardıq düzəməlli, sonra da ki, indi umudum Sırxəvənddə 4 yerdə kütləvi məzar tapılıb, umudum onadır, bəlkə bizimki də oradan çıxar. 1993-cü ildə, martın 17-sində itkin düşüb Ağdərə bölgəsində. İllərdə gözümüz yolda donaxtar. Hələ də bir xəbər yoxdur. Dedilər, əsir düşübdü, sonradan dedilər, şəhid olub, bastırılıbdı Şuşa qəbirstanlığında, amma hələ də yəni, tapa bilmirik. Könüllülər batalyona yazılıb, 92-ci ildə daşaltı əməliyyatında itkin düşüb. Bu vaxtdan bu vaxta kimi elə bir xəbər alınmayıb, yəni ki, naməlum bir şəkildə qalıb. Daha sonra Xankəndi və Şuşaya yollandıq. Yuxarı Gövhər Ağa məscidini ziyarət edən ailələr şəhidlərin ruhuna və itkin düşənlərin aqibətinin bəlli olması üçün dualar oxudular. Qarabağ İtkin Ailələri İctimai Birliyinin sədri Könül Behbudovanın sözlərinə görə itkin düşmüş şəxslərin faciəsi Ermənistanın Azərbaycana qarşı təcavüzünün ağır nəticələrindən biridir. 33 ildir itkin vermişik, insan itirmişik. 4000-ə yaxın itkin bugün hardadır? Bunu bilmək istəyirik, bu bizim haqqımızdır, bu bizim hüququmuzdur. Biz itkinlərimizin yerini bilmək istəyirik. İşğaldan azad olunmuş torpaqlarımızda kütləvi məzarlıqlar tapılır. Bu məzarlıqlar açılanda biz hamımız əzab və işgəncənin şahidi oluruq tapılan qalıqlarda. Bəs buna dünya birliyi niyə göz yumur? Xatırladaq ki, 30 ilin artıqdır, 4000-dək azərbaycanlı itkin düşmüş şəxs kimi qeydiyyata alınıb. Onların arasında mülki şəxslər, o cümlədən uşaqlar və qadınlar var. İşğaldan azad edilən ərazilərdə indiyədək Ağdam rayonunun Sarıcalı, Şuşa rayonunun Daşaltı, Xocavənd rayonunun Edilli, Xocalı rayonunun Fərrux, Füzuli rayonunun Yuxarı Seyid Əhmədli kəndlərində, Kəlbəcərdə, Ağdamda və digər yaşayış məntəqələrində kütləvi məzarlıqlar aşkarlanıb. Bu məzarlıqlarda 155 nəfər itkinin qalıqları tapılaraq ailələrinə təhvil verilib. Qalan itkinlərin taleyi isə təəssüf ki, hələ də naməlum olaraq qalır.